Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Həkimlərin səhlənkarlığı, məsuliyyətsizliyi, insanları yalnız maddi qazanc kimi görmələri və xəstələr arasında ayrı seçkilik etmələri hər keçən gün can almağa davam edir. Pandemiya dövründə həkimlərin xəstələrə qarşı olan səhlənkarlığı, məsuliyyətsizliyi durmadan davam edir. Elə bu səhlənkarlıq ucbatından dünyasını dəyişən Təranə xanımın da dediyi kimi, xəstəliyi öldürmür. Öz millətimizdən, canımızdan, qanımızdan olan həkimlərimiz öldürür bizləri. Bu qədər laqeyd olmağı kimə və nəyə borçlu olduqları bilinməyən həkim deyilən bu şəxslər insan həyatını çox ucuz tutmağı necə bacarır? Vicdanı qarşısında nə cavab verir? Maraqlıdır, görəsən bunların heç vicdanları varmı ki? Bəs deyilmi bu qədər məsuliyyətsizlik? Aynı, yaza bilmirəm, amma sağla qurban. Danışacağım, qulaq as. Bu səsi silmə. Mən sənə deyəndə götürüb gedərsən Səhiyyə Nazirinə. Yaxşı, iki gecədir baba. Mən bura gələndən sestralar da, xadimələr də bir otaq var. Geçek bezedilmiş. Girirler akşamdan kapını bağlayırlar. Geçek piknik stolu açırlar. Yeğirler, içirler, ne hasteler verirler. Getiriyor ben imam Allah'ım anlatı bilmirəm. Piknik verirler. Anan kurban. Hansısa bir harici bir oteldediler. Bunlar istirahatı gelirler. Hasteler burada ya. Bir gün ile kızılması çekilende var. Benim kimi can verenler de var. Bala denen gece gelip yokluyorlar. Bala gece Kerem kimi üst üstüme yapmışam. Bu sesi silmem, bu mangur var. Şimdi bu sesi dayandım, şimdi az, xadime, akşamdan yiyin, içip, çıkıp gidip evine, sestrada girip otağa, kapını döyüp gücün çıkartmışam. Yani təzikimi ölçüb, demişim ne olur, ben şeydi, ne deyim, kızdımamı döştü, dedi, yoktu kızdımam. Dedim, az yanır ama, ne yoktu, getirip koyup, gözüm görmür, karanlıktır. Az dedim, o ışığı yandı, karanlık dünyada yaşayırım. Bak 37, dedim az 37 nedir? 38-9 deyim burada. Sen ne danışıyorsan, ben anladır sana. Dedim az seni kimsini koyu stola ders geçerim. Aslında ben 15 yıl okumuşam, seni kimsini okuda, şey, ders geçerim. Neyse, anan kurbanı. Bu sesi silme, koy benim başıma bir iş gelse, adlarım bilmirəm. Günün neçəsi. Ben buraya gelenlerin neçə gündür, bak bunlar ikisi de, hansı düzdür, növbə növbəli, hamısı belədir. Anan kurban git, xadime, İnanırsan, burada virus adam öldürmür. Burada natəmizlik, həkimlər, səhlikər sestralar, şən istirahətə gələn, hansısa bir 5 ulduzlu oteldə yaşayan xadimələr. Sağ olun, 5 ulduzlu oteldə və Türkiyədə hamısından cındırından cınır ki, özlərini heylə parırlar. Nəysə, maman qurban. Azaz hədə, maman qurban. Bu səsi silmək. Yatıb, qızdımam var. Dərman içeyim, biraz çay sadı içeyim, masimə sursun, bəlkə yatdım. Sağ ol, öpürəm. Əgər, hələ mazən gələmə, bəlkə yatdım. Əgər zəh gələr, açmaramsa qorxma. Gecə yatmamışam. Sağ ol. Hamınızı öpürəm, bağlarınızı da, özümüzü də, özümüzdən müayət olun. Çalışın xəstələnməyim, Allah'ın qurban. Xəstəlik adamı öldürmür, həkimlər öldürür, bala, Bəhrəm Bağırzadəni həkimlər öldürür. Narahat olma. Teymir Əmni həkimlər öldürür. Mən dəqiq ərzə yazaram, 5 barmağımla şey basaram, böyük bir qol çəkərəm. Sağ ol, öpürəm, sağ ol, danışa bilmirəm. Bu səsin sahibi 63 yaşlı Təranə Abdullayeva iyunun 16-sında elə bu səsi WhatsApp vasitəsilə ailə üzvlərinə göndərəndən təxminən 1 saat sonra Sabirabad rayon mərkəzi xəstəxanasının reanimasiya şöbəsində koronavirustan həyatını itirib. Bugün Azərbaycan Silahlı Qüvvələrinin yaranmasından 102 il ötür.
Azərbaycan Silahlı Qüvvələri Azərbaycan Xalq Cümhuriyyəti Parlamentinin 26 iyun 1918-ci il tarixli qərarı ilə Gəncədə yaradılıb. O dövrdə təşkil olunan Hərbi Nazirlik və onun rəhbər heyətinin təmsil olunan Səməd bəy Mehmandarov, Əliağa Şıxlinski və başqa ordu biliciləri Azərbaycanda ordu quruculuğunda mühüm islahatlar həyata keçiriblər. 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti süqut etdikdən sonra isə ordu buraxılıb. 1991-ci il oktyabrın 9-unda Ali Sovetin qərarı ilə silahlı qüvvələr yenidən yaradılıb. Hazırda Azərbaycan həm döyüş qabiliyyətinə, həm də maddi texniki imkanlarına görə Cənubi Qafqazda ən güclü dövlət hesab olunur. Silahlı qüvvələrin strukturuna quru qoşunları, hərbi hava qüvvələri və hava hücumundan müdafiə qoşunları və hərbi dəniz qüvvələri daxildir. Qeyd edək ki, 2011-ci il iyunun 26-sında Bakıda Silahlı Qüvvələr Günü və Müstəqilliyin Bərpasının 20 illiyi, 2013-cü ildə isə Silahlı Qüvvələr Gününün 95 illiyi, 2018-ci ildə Azərbaycan Silahlı Qüvvələrinin yaranmasının 100 illiyi münasibəti ilə hərbi parad keçirilib. Siyasi fəal Bəxtiyar Acıyev yenidən Bakı Şəhər Baş Polis İdarəsinə çağırıldı. Bəxtiyar Acıyev sosial media hesabında paylaşdığı məlumatda Bakı Şəhər Baş Polis İdarəsinə yenidən çağırılma səbəbinin əlavə sualların olması ilə bağlı olduğunu və şikayət üzrə əlavə sualların yarandığını bildirdi. Bəxtiyar Acıyev açıqlamasında özünün də Fazil Mustafa'dan şikayət ərizəsi yazdığını qeyd etdi. Stat: Bugün mən də öz şikayət ərizəmi Bakı Şəhər Baş Polis İdarəsinə təqdim etdim. Məhkəmə ərizəsi daha hazırlanır. Yaxın günlərdə təqdim ediləcək. Tələbim mənə və digər vətəndaşlara qarşı işlədilən nalayiq ifadələrə görə üzr istənməsidir. İkinci olaraq Milli Məclisin rəhbərliyinə müraciət etmişəm ki, İltizam Komissiyası deputatın ritorikasını araşdırsın. Məhkəmədə əgər təzminat tələb olunarsa, onun ən təməl etik və tərbiyəvi tələblərindən sərf edilməsi kifayətdir. Statın sonu. Qeyd edək ki, Bəxtiyar Acıyev bir neçə gün öncə deputat Fazil Mustafanı xalqı iç sürüsü adlandırdığı üçün tənqid etmişdi. Bundan sonra deputat Fazil Mustafanın şikayəti əsasında iyunun 22-sində Bakı Şəhər Baş Polis İdarəsinə çağırılmışdı. Ramiz Mehdiyevin qardaşı oğlu da istintaqa çəkiləcək. Belə ki, Telman Mehdiyev rüşvət alan işçisinə görə dindiriləcək. Dövlət Gömrük Komitəsinin Enerji Resursları və Dəniz Nəqliyyatında Baş Gömrük İdarəsinin Transit Şöbəsinin rəisi vəzifəsində çalışan Ceyhun Babayev rüşvət alarkən cinayət başında yaxalanıb. Günün Səsə Orqun xəbərinə görə o, Baş Prokurorluq və Dövlət Gömrük Komitəsi tərəfindən birgə keçirilmiş əməliyyat tədbirləri nəticəsində saxlanılıb. Barəsində məhkəmə qərarı ilə 4 aylıq həbs qəti imkan tədbiri seçilib. Saytın araşdırması zamanı bəlli olub ki, Ceyhun Babayev Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin qardaşı oğlu Telman Mehdiyevin işçisidir. Telman Mehdiyev isə hazırda Dövlət Gömrük Komitəsinin Enerji Resursları və Dəniz Nəqliyyatında Baş Gömrük İdarəsinin rəisi postunu tutur. Məlumata görə Ceyhun Babayev əməllərinin məsuliyyətini bölüşəcək vəzifəli şəxs kimi Telman Mehdiyev istintaqa cəlb olunacaq. Məsələ ilə bağlı Günün Səsi Orqun əməkdaşı Telman Mehdiyevin özü ilə əlaqə saxlayıb, bütün məlumat rəsmi açıqlanıb, başqa deyəcəyim bir söz yoxdur deyən Telman Mehdiyev isə danışmaqdan imtina edib. Təbibin xəstəliklərin profilaktikası və kontrolu şöbəsinin müdiri Yaqut Qarayeva təbibin bəzi səlahiyyətlərinin Səhiyyə Nazirliyinə verilməsinin səbəblərini açıqladı. Nazirlər Kabineti yanında operativ qərargahın təşkil etdiyi mətbuat konferansında təbibin xəstəliklərin profilaktikası və kontrol şöbəsinin müdiri Yaqut Qarayeva koronavirusla mübarizəni daha da təkmilləşdirmək üçün ambulator müalicə üzərində idarəetmənin Səhiyyə Nazirliyinə həvalə olunduğunu və əsas məqsədin mübarizənin gücləndirilməsi və iş yükünün bölünməsi olduğunu bildirdi. Yaqut Qarayeva mobil xidmətin də istifadəyə verildiyini və evdə müalicə alan xəstələrin isə sahə həkimlərinin nəzarətində olacağını qeyd etdi. İqtisadçı Quba Dibadoğlu Azərbaycanın indiyə qədər koronavirusla bağlı heç bir proqnozunun olmadığını, nə yaxşı və nə də pis ssenarilər qurmadığını bildirdi. Bunun səbəbini isə ekspert elmi yanaşma, təhlil və proqnozlaşdırma işinin aparılmadığını da gördü.
Quba Dibadoğlu qeyd edib ki, bu işə məsul olanların birisi testlərin sayını artırıb, sifarişləri öz laboratoriyasına, həkimlərin təlimini yaratdığı ictimai təşkilata yönətməklə, digərləri tibbi ləvazimat və dərmanların, başqaları tibbi avadanlıqların alveri ilə pul qazanır. Bu işləri ümumi nəzarət edəsi şəxslər də rayonlarda dram teatrı, tədris korpusu, idman kompleksi və s. obyektlərinin açılışını keçirirlər. Azərbaycanda bugünə qədər koronavirusdan 180 nəfər ölüb, hazırda 6613 nəfər virus daşıyıcısı xəstəxanada yerləşdirilib. Bu mülki statistikadır, qapalı institutlarda, həbsxanalarda və hərbi hissələrdə nələr olduğunu isə bilmirik deyən ekspert. Mülki statistikaya görə ölüm faizi 2,2 olduğundan, hazırda xəstəxanada yerləşdirilənlər arasında da ölüm sayının da ən az 145 nəfər ola biləcəyini bildirdi. Son zamanlar gündəlik ölüm əmsalı orta hesabla 6 nəfərə qalxdığını və bu gedişlə bir ayda daha 180 nəfər itirilə biləcəyini vurğuladı. Bu isə o deməkdir ki, ən gec yaxşı ssenari üzrə Azərbaycanda koronavirusun birinci dalğasının qurbanları indiki saydan 2 dəfə, orta və pis ssenarda isə 3-5 dəfə çox ola bilər. Yəni belə davam edərsə tezliklə koronavirusdan ölənlərin sayı 300 nəfər olacaq deyə Qubad İbadoğlu bildirdi. Azalın mətbuat katibi Paşa Kəsəmənski Türkiyə vətəndaşları Azərbaycandan uçuş edərək öz ölkələrinə geri dönə biləcəklərini bildirdi. Türkiyə vətəndaşlarının Bakıya uçuşunu isə bu karantin dönəmində izin verilməyəcəyini, Azərbaycanlıların isə Türkiyə uçuşlarına izin veriləcəyini əlavə etdi. Türkiyə vətəndaşları Azərbaycandan uçuş edərək öz ölkələrinə geri dönə bilərlər. Bu fikirləri Kanal 13 açıqlamasında Azalın mətbuat katibi Paşa Kəsəmənski bildirib. O qeyd edib ki, Türkiyə vətəndaşlarının Bakıya uçuşuna isə bu karantin dönəmində izin verilmir. Azərbaycanlıların isə Türkiyəyə uçuşlarına izin verilir, deyə sözçü əlavə edib. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.